Salam hörmətli izləyicilər. Bugün sizə dünyanın ən yaxşı lenslərindən biri olan Technis Eyhance Smart Lensi təqdim edəcəm. Bu linza sizə uzaq, orta və yaxında mükəmməl görmə verən və yaş məhdudiyyəti olmadan implantasiya edilə bilən bir linzadır. Biz bu linza ilə olan əməliyyatlarımıza endirim etməyə qərar verdik. Bir göz sadəcə 1000 manat olacaq.